Tanınmış blogger, jurnalist, Rusiyadakı Azərbaycan diasporunun daxilində antimilli və erməni maraqlarına xidmət edən qüvvələri ifşa etmiş Fuad Abbasovun mayın 16-sında vəhşi şəkildə qanunsuz həbsi ətrafında qalmaqal davam edir. Bunun səbəblərinə Fuad özü aydınlıq gətirdi. Ermənilərin çoxdankı arzusu yerinə yetdi ifadəsi ilə jurnalist bir çox mətləblərə aydınlıq gətirdi. Doğrudur, Fuad Abbasovun sifarişli həbsi, onun Rusiyadan Azərbaycana deportasiya olunması haqda əsassız qərar və bu kimi qanunsuzluqlar soydaşlarımızın mütləq əksəriyyətinin ciddi etirazına səbəb oldu. Amma Fuadın həbsini sifariş edən ermənilər və erməni sifətlər də onun qollarını heç bir ehtiyac olmadığı təqdirdə qandallayan Rusiya hakimiyyəti də məğlub oldu. Bu qalmaqalda bir qalib var. O da bütün zülümlərə, işgəncələrə, təzyiqlərə rəğmən Rusiyadakı Azərbaycanlıların hüquqları uğrunda mübarizəsini dayandırmayan Fuad Abbasovdur. Fuad Abbasovun Rusiyadakı fəaliyyətini təhlil edərkən bu insanın bir neçə əsas məqsədə çatmaq uğrunda savaşdığı məlum olur. Təbii ki, Fuadın əsas məqsədi Rusiyada at oynadan erməniləri ifşa etmək idi. Ölkənin aparıcı telekanallarında erməni mənşəli politologlar və tarixçilər ordusu ilə kəllə-kəlləyə gələn Fuad Abbasov tədricən onların təsir dairəsini daraltmağa başladı. Əgər Fuada qədər ermənilər və erməni pərislər heç bir müqavimət olmadan yalan və iftiralarını Rusiya cəmiyyətinə sırmaqda böyük uğurlar əldə edirdilərsə, Fuadın timsalında oponentin meydana çıxması balansı köklü şəkildə dəyişdirdi. Düzdür, bir sürü erməni qarşısına Fuad tək çıxırdı, lakin onun əlində olan silah heç kimdə yox idi. Həqiqət. Və o, bu silahla istənilən yalanı məhv edirdi. Azərbaycan, eləcə də Rusiya tamaşaçısı dəfələrlə şahid olub ki, erməni baş bilənləri Fuadın sarsıdıcı zərbələri qarşısında ya susmaqla, ya da sərsəmləməklə öz məğlubiyyətlərini etiraf etmək məcburiyyətində qalırdılar. Beləliklə, Fuad Abbasov erməni yalanlarını yerindəcə və kökündən məhv edən silaha çevrilmişdi. Fuad Abbasov Rusiya cəmiyyətində ictimai rəyi formalaşdıran, ruslara erməni yalanlarını yox, Azərbaycanın milli maraqlarına xidmət edən həqiqətlərə inanmağa səsləyən olduqca ciddi bir cəbhəyə çevrilmişdi. Ermənilər üçün ən təhlükəlisi isə o idi ki, Fuad Abbasov Rusiyadakı fəaliyyəti ilə mühüm bir ənənənin əsasını qoydu. Bu ölkədəki erməni icması gördü ki, Fuadı zərərsizləşdirməsələr, onun davamçıları meydana çıxacaq. 100, 1000, 1 milyon Fuadlar yanacaq. Bu isə yalnız bir şey deməkdir. Rusiyada erməni epoxasının sonu. Ermənilər Fuadı məhz buna görə aradan götürmək istəyirdilər. Fuad öz fəaliyyəti ilə onların gələcəyini ciddi təhlükə altına almışdı. Nə qədər təəccüblü səslənsə də, Fuad Abbasov erməniləri ifşa etməklə həm də Rusiyanın dövlətçiliyini ciddi təhlükədən qoruyurdu. Jurnalist hər çıxışında göstərirdi ki, Rusiyada hakimiyyət artıq çoxdan da ermənilərin əlindədir. Bunu sübut edir, car çəkirdi. Fuad Abbasovun argumentlərinə Rusiya cəmiyyətində inanmağa başlamışdılar. Yəni, Abbasov sıravi Rusa erməninin iç üzünü göstərməyə nail olmuşdu. Fuad Rusiya kimi okeanın içində bir damla idi, amma bu damla həmin okeanı çirkabdan təmizləməyə qadir idi. Digər tərəfdən, Rusiya kimi böyük ölkələrdə ictimai-siyasi münasibətlər balans üzərində qurulmalıdır. Başqa sözlə, Kreml güclü erməni diasporuna qarşı güclü Azərbaycan diasporunun dayanmasında hamıdan əvvəl maraqlı olmalıdır. Bu, praktiki siyasətin ən əsas prinsiplərindən biridir. Bu balansın yaranmasına mani olanlar Rusiya dövlətçiliyinə zərbə vuran qruplardır. Fuad Abbasov Rusiya azərbaycanlılarının möhkəm və sağlam diasporunun qurulmasına şərait yaratmaq üçün güzəşsiz mübarizə aparırdı. Qızını erməni daşnaqına ərə verməklə namusundan, qeyrətindən, azərbaycanlılığından imtina edən Ağdadaş Kərimova, onun arvad variantı olan Mehriban Sadıqovaya, bucalız adamcıqlara dəstək verən görünməz əllərə qarşı barışmaz mövqenin əsasında cəmi bir amal dayanırdı. Fuad Abbasov sadəcə Rusiya azərbaycanlılarına satqınları, xainləri göstərib, güclü, vahid diasporun qurulmasında səhvlərə yol verməməyə çağırırdı.
heç kim üçün sirr deyil ki, Rusiyanın xüsusi xidmət orqanlarında çoxlu sayda erməni mənşəli zabitlər, Rusiyanın ictimai-siyasi həyatında saysız-hesabsız ermənilər çalışır. Rusiyadakı güclü erməni diasporu, Rusiya hakimiyyətində və xüsusi xidmət orqanlarında fəaliyyət göstərən erməni mənşəli məmurlar və soydaşlarımızın içindəki erməni pərəst satqınlar cəbhənin bir tərəfində, Fuad Abbasov digər tərəfində. Fuad Abbasov bu qeyri-bərabər savaşdan qalib çıxdı. Çünki o, Rusiyada yaşayan soydaşlarımıza birləşməyin, vahid olmağın yolunu göstərməklə yanaşı bütün düşmənlərin iç üzünü açdı. Bu, onun ən vacib qələbəsi oldu. Həbs, deportasiya, bütün bunlar düşmənin Fuad qarşısında nə qədər zəif, aciz olduğunu sübut edir. Amma Fuad Abbasovun Rusiyadan çıxarılması heç bir halda son deyil. Çaqqallar şiri yaralayandan sonra gizlənmək üçün yer axtarırlar. Çünki şir tezliklə qayıdacaq.